Nabil yazır ki, şair olduğum dövrdə cəmi 13 sirvan pul yığmışdım. O da deftar seçilmək istəyəndə 13 sirvan pulum battı. Onu ulu öndərimizə dedi ki, 13 sirvan pulum deftar seçilmək istəyəndə battı. O Qabil yazır ki, duman dağı dolanar, qiyamət olar. Yəni ki, duman dağda olanda rəssam şəkil çəkir. Kimsə baxır, zövq alır. Duman dağı dolanar, bəhrəm, qiyamət olar. Vay o günə ki, duman yola sallanar, müsibət olar, avariya olar. Duman yola sallanar, müsibət olar. Müsibət oluruq biz, sərt şəndə yerimiz. Sərt şəndə yerimiz. Sən çörəyin həmşə olacaq. Sən ağabalan yolu ilə gəlsən. Allah ağabalıya can sağlığı versin. Muğan, həsrət yağışa, bura deyir, ha Qabil. Bak, buradan Kürdəmirə gedər. Muğan, həsrət yağışa, buludlar xəsis. Ay qardaş, yağış tökür talışa. Hey gərəksiz, gərəksiz oluruq biz. Bəhrəm, sərt şəndə yerimiz. Qabil müəllimdən bulvarda soruşdum ki, bu talışa yağış paloşla dördür.